bəzən şagirdlərlə biz daha yaxşı iş aparmaq üçün müəyyən yaradıcılığımızdan istifadə edirik ki, hansı metoda, hansı yola əl atsaq, şagirdlər daha yaxşı dərsə, məktəbə həvəsi artıra bilərlər. Və bir dəfə təsadüf ucubatından bir hadisə yadıma düşdü. Mən orta məktəbdə oxuyarkən 7-ci sinifdə müəllim bizə həndəsə dərsini başa salanda nə isə o mövzu yoldaşlarımız, sinif yoldaşlarına çox gec çatdı. Ancaq mən onu başa düşdüm, ona görə də özümdən asılı olmadan müəllimdən xahiş elədim ki, olarmı gələm o dərsi mən izah edeyim. Nəsə məndə bir sıxıntı yarandı, istədim ki, elə özümü atım, mən izah edeyim. Çünki şagirdlər başa düşmədim deyə-deyə dururlar. Sonra müəllim mənə icazə verdi, mən çıxdım dərsi uşaqlara başa düşdüyüm tərzdə izah elədim və baxdım ki, şagirdlər başa düşdük deyə elə sevincək oldular və müəllim güldü, qeyd etdi ki, bəzən şagirdin dilini şagird daha yaxşı başa düşər. Ona görə də burada mən belə bir layihəni başlamalı oldum ki, qoy bizim şagirdlər də bir-birlərini daha yaxşı anlasınlar. Mən əminəm ki, hər biriniz özünüz vəzifənizin öhdəsindən layiqincə gələ biləcəksiniz. Çünki burada seçdiyimiz uşaqlar hamısı bacarıqlı, qabiliyyətli uşaqlarsınız. İndi siz məktəbin idarəçiliyini qəbul edin, sizə həvalə edirik. Buyurun, hamınız iş başına. Mən indi öz yerimi sənə həvalə edirəm. Buyur, məktəbi idarə edə bilərsən. Siniflərə girdik və müəllimlərin proqramlarını, gündəliklərini yoxladıq. Hər şey qayda qanunundaydı. Bu gün biz siniflərdə olduq. Şagird və müəllimlərin narahatçılığı və problemlərini öyrəndik. Biz şagirdlər olaraq, yəni artıq vəzifəyim, direktorun vəzifəsinin, eləcə də müavinlərin, yəni məktəb rəhbərliyinin çəkdiyi əziyyəti bir görürük ki, yəni nə dərəcədə əziyyətli işdir, çətin, bir o qədər də şərəfli, məsuliyyətli bir işdir. Öz sinif yoldaşlarıma demək istəyərdim ki, yəni davamiyyətləri tam olsun, yəni formaları, oxumağı. Bu bir vəzifə kimidir, yəni mən də mənə görə, yəni amma mən yenə də başqa cür davranmıram. Təbii ki, yenə də mən bu layihə bitdikdən sonra yenə də bu məktəbin şagirdiyəm, yəni indi də şagirdəm. Sadəcə olaraq, yəni bir müddətdir, yəni biz sadəcə bu layihəyə seçildik. Ona görə də heç bir yəni dəyişiklik yoxdur. Bu layihədən sonra, şagirdlər layihəsindən sonra mən də müəllimlik həvəsi yarandı və mən də inşallah böyüyəndə müəllim olaram. Mən 9 ildir bu məktəbdə oxuyuram. Və mən bu gündən sonra anladım ki, müəllimlik çox çətin bir sənətdir. Biz bu günə qədər müəllimlərimizi anlamırdıq. Sadəcə mən bu layihədən sonra anladım ki, müəllimlərimizi biz çox incitmişik və bundan sonra incitməməyə çalışacağıq və yaxşı oxumağa onların adını hər zaman uzatmağa çalışacağıq. Bu dəqiqə oturduğum bu parta məni doğrudan çox həyəcanlandırdı. Mən dərs keçəndə bu qədər həyəcanlanmıram, nə qədər ki, indi parta arxasında oturmuşam. Və şagirdlərimin keçirdiyi o hissləri, o həyəcanları indi özündə yaşayıram. Həm uşaqların özündə, şagirdlərimizin özündə öz fəallığını artırır. Həm də müəllim kimi bir mən onları başa düşməkdə daha yaxından mənə elə gəlir. Bu mənim üçün daha səmərəli oldu. Bu il yəqin ki, artıq 65 yaşım tamam olur bunlarla vidalaşmağa. Hazırlaşacağım və mənim bu gözəl yetirmələrimə bir daha minnətdar. Burdan elə siz minnətdarlığımı bildirirəm ki, bunlar belə son illərimi, son aylarımı mənə bu cür gözəl xatirətlə yaşatdılar. Şagird həftəsi layihəsi mənə çox yaxşı təəssüratlar yaratdı. Biz dərsi sinif yoldaşımızdan dinlədik. Müəllimələrimiz dərsi çox yaxşı keçir, biz dərsləri çox yaxşı başa düşürük. Amma sinif yoldaşımızın bizə dərs keçməsi daha yaxşı oldu. Biz onunla daha rahat dərs keçdik. Onu tanıdığımız üçün bizə daha rahat oldu. Mən bir gün uşaq birliyi rəhbər oldum və nə qədər çətin, zəhmətli peşə olduğunu gördüm. Şagird həftəsi zamanı birinci günümüz, ilk həftəmizdə şagirdlərimiz müdiriyyət rolunda çıxış etdilər. İkinci günü şagirdlərimiz müəllimlərimiz şagird oldu və şagirdlərimiz dərs keçmişdilər. Üçüncü günü bizim planımızda Xətai rayon icra hakimiyyəti əməkdaşları ilə görüş keçirildi. Layihənin dördüncü gündə şagirdlərimizi vətənpərvərlik ruhuna aşılamaqdan ötürü biz Heydər Əliyev adına ali hərbi məktəbə səfər edəcəyi. Lakin həftənin beşinci günü isə məktəbdə valideynlərimizlə açıq qapı günü keçirilir.